Salam əzizlərimiz, hər vaxtınız xeyir olsun. 12 fevral 2021-ci tarixdə biz Goranboy rayonunun Qızılhazırlı kəndindəyik. Həmin bu kəndlərin şəhidləri var. Şəhidlərindən də biri Vəliyev İlkin Səfal oğlu. Demək olar ki, şəhidimiz sentyabr ayının 21-i 2020-ci tarixdə Azərbaycan Silahlı Qüvvələrinə könüllü olaraq yazılıb və sentyabr ayının 29-u Tərtər istiqamətində vətən üçün, torpağı üçün canına keçərək şəhidlik zirvəsinə yüksəlib. Allah rəhmət eləsin. Və şəhidimiz oktyabr ayının 26-sı kənd qəbiristanlığında dəfn olunub. Biz bugünkü gündə şəhidimizin ailəsi gildəyik və şəhidimiz haqqında maraqlanaq. Buyurun, salam. Hər vaxtınız xeyir. Siz özünüzü təqdim edərdiniz. Mən Vəliyev Pəridə. Şəhid İlkinin nənəsiyəm. Onu mən körpəlikdən yetim qalıbdı. Onu ana kimi büyütmüşəm. Mən onunla fəxr edirdim. Mənim nəvəm çox vətənpərvər idi. Bayrağını sevən idi. Əskərliyə gedəndə o cür həvəslə getdi. Əskərliyini başa vurdu, gəldi. Sonra nə bilim, özü üçün istəyirdi, aləmiz üçün. Sonra özü gedib könüllü yazılıb. Sentyabrın 21-i günü sovetlikdən gəldilər. Dedilər ki, şəxsiyyətinizi də, valimli biletinizi də götürün, rayona komissarlığa gəlin. Elə sevinə-sevinə gelirdi ki, deyəsən ki, bu bir şadlığa, bir toya gelirdi. Getdiyi günü də, 21-i günü də apardılar. Döyüş bölgəsinə getdi. Yəni vətən üçün canına keçərək, torpağı üçün ailəsini fikirləşmədən şəhidlik zirvəsinə yüksəlib. Allah rəhmət eləsin. Döyüşə girdi. O arxada heç kimi yadına salmadı. Yalnız vətən üçün döyüşdü. Sonra da elə vətən yolunda şəhid oldu. Mən nəvəmlə fəxr edirəm ki, o bizim başımızın ucalığıdır. Həmişə o vətənpərvər olduğuna görə, vətəni üçün canından keçdiyinə görə mən sevinirəm ki, mənim belə nəvəm var. Allah səbir versin. Bugünkü gündə cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun. İmam Hüseynin Əbülfəzin qulluğunda dursun. Allah şəhid ailələrimizə səbir versin. Qazilərimizə də Allah şəhafa versin. Buyurun, siz özünüzü təqdim edərdiniz. Mən də İlkinin BBC-yəm. Elmürə, BBC Elmürəyəm. Nə deyə bilərəm? İlkinin nə danışsam bəlkə də az olar. İlkinin hər sözü mən deyərim, heç sətirlərə sığmaz. Çox şey danışmaq olar İlkindən. Çox vətənpərvər. Xalqını, millətini sevən olur. Uşaqlıqdan belə çox vətənpərvər olubdur. İlkin əsgərliyini başa vurdu, gəldi. O bilirdi ki, müharibə olacaq nə vaxtsa. Yəni, ona hazır idi ki, nə vaxt müharibə olsa, mən müharibədə iştirak edəcəm. Ürəklə, həvəslə. Onun özü könüllü olaraq yazılmışdı. Sentyabrın 21-indən çağırıldı ilkin, getdi hərbiyə. Müharibə 27-sindən başladı ilkin, müharibədə iştirak elədi. Yəni, ürəkli, onun dostları, tanışları, hamısı ilkinlə nə cür fəxrlə danışır, lakin ilkin o qədər qorxmaz uşaq olub. Çox yaxşı. Nə deyim, fəxr eləyirəm. Elə bir qardaşımın evladı var. Bu cür nənə böyüdü onu, boya başa çatırdı, vətənpərvər böyütdü.
İlkindən fəxr edirəm. O bizim başımızın ucalığıdır. Vətən sağ olsun. Amin Allah. Siz buyurun özünüzü cəzadın milyarız. Mən verir bilmir. Sabah olur. Şəhid ilkin qardaşıyam. Nə deyim? Ancaq bizim ancaq fikrimiz Ali Baş Komandanın əmri gəlsin. İşğal alan, altı olan torpaqları azad eləmək üçün. O anı gözləyirdik. Könüldə yazılmışdı. Gəldi, getdi. Ayın 21-i. Getdi ikimizdə. Sizin özünüzdə könüllü olaraq iştirak edəmişsiniz. Yazılmışam. Hansı istiqamətdə döyüşmüsünüz? Mən Gəncə tərəfə düşdüm, mütəxəssis tərəfə. Mənim vətənim var. Qardaşım getdi, torpaqların uğrunda şəhid oldu. Allah rəhmət eləsin. Bizim fəxrimizdir. Biz bu an üçün yaxşıyıq, torpaqları azad eləmək üçün. Məkanı cənnət olsun. Buyurun, siz özünüzə təqdim edəyiz. Birinci Qarabağ müharibəsinin qazisi Allahverdiyev Nizami Bəhlulu. İlkinin qəhrəmanlarından çox sözlər demək olar. Əgər insan vətənini, bayrağını, gerbini, himnini, xalqının, millətinin qeyrətini göylərə qaldırırsa, bütün dünyaya bəyan edirsə ki, biz Azəri türkləri qəhrəmanıq, ölümün gözünün içinə baxa bilirik və biz ölmürük. Biz əbədiyyətə Allahın evinə köçürük. İlkinin qəhrəmanlığı budur. Vətənini sevməyi, vətəni uğrunda iki qardaş, ikisi də döyüşə getdi. İlkin şəhid olandan sonra qardaşını geri çağırdılar. Çünki bir ailədən şəhid olanda ikinci qardaşı icazə verilmir. Şəhidlər ölmür. Şəhidlər Allahın evinə köçür. İlkin ölməyi, ilkin bir damcı qızıl qanı ilə öz tarixini yazdı. Azərbaycan xalqının qeyrətinin tarixini yazdı. Azərbaycan xalqının şərəfinin tarixini yazdı. Onun qızıl qanı onun qəhrəmanlığıdır. Ölümdən qorxmayan igid. Mən fəxr edirəm ki, mənim Azərbaycan xalqımın belə vətənsevər gənclərimiz var. Fəxr edirik. Özünü qurban verdi. Amma qızıl tarixi yazdı. Həyatını, ömrünü gələcək nəsillərə pay verdi. O pay verəndə o tarixi yazdı. Azərbaycanımızın qızıl tarixini. Allah rəhmət eləsin. Allah sizə səbir versin. Şəhidlər ölmür. Şəhidlər Allahın evinə köçür. Mən Azərbaycan torpaqlarımızın vətənimizi uğrunda şəhid olunlara başa Gördüyünüz kimi əzizlə əzələmiz, yəni şəhidimizə hamısı gördüyünüz aksesuarlar, şəhidimizin qol saatı, mobil telefonu, kitab, badaca bloknotu, yəni, hamısı yəni xatirə olaraq sağ qoruyub saxlanılır. Buyurun, siz özünüzü təqdim edərdiniz. Mən Vəliyevə Nəzakət İlkin ikinci anası. Mən Vəliyevə Nəzakət İlkin ikinci anasıyam. İlkin çox yaxşı uşaq idi, çox ağır təbiətli, vətənini sevən oğlan idi. İlkinin ölümünü heç cürə qəbul edə bilmirik, düzə bilmirik İlkinin yoxluğuna. Amma o vətən uğrunda getdi, canından keçdi, şəhid oldu. Torpaqlarımızı uğrunda azadlığını istəyirdi həmişə.
həmişə istəyirdi ki, öz ailəsinin necə qeyrətini çəkirdisə, bütün Azərbaycan xalqın belə qeyrətini çəkdi, getdi. Qeyrət namus üstündə bunlar hamısı. Bunlarla başqa nə qədər əsgərlərin şəhid oldular. Biz özünlə barabar da yüksəkliyə zirvələrə qalxızdı ki, biz onunla fəxr edirik. Allah rəhmət eləsin. Amin Allah. Mübarizə olsun. Əziz ləylərimiz, gördünüz bax bu şəkildə. Yəni, üçü də 2020-ci ildə, 2002-ci Qarabağ döyüşlərində iştirak edir. Vətəni üçün, torpağı üçün canına keçərək şəhidlik zirvəsinə yüksəliblər. Allah rəhmət eləsin. Əziz ləylərimiz, biz Goranboy rayonunun Qızılacılı qəsəbəsində olduq. Sizinlə biz olaraq Vahid Dövləti və Qanunlarının xüsusi müxbiri Eşan Quliyev. Çox sağ olun və bir daha bildirirəm ki, cəmi şəhidimiz Allah rəhmət eləsin, məşanları cənnət olsun. Allah qazilərimizi tezliklə şəfa versin.